19 oktyabr 2023-cü il tarixdə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin mətbuat orqanı olan Peşə Təhsili və İnsan Kapitalı Elmi Praktiki Metodiki Jurnal Redaksiyasının təşkilatçılığı və Peşə Təhsili üzrə Dövlət Agentliyinin dəstəyi ilə Cəlilabad Dövlət Peşə Təhsil Mərkəzində redaksiyanın ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi çərçivəsində Heydər Əliyev dayanıqlı Azərbaycan Peşə Təhsilinin yaradıcısıdır adlı keçirilən silsilə tədbirlərindən növbəti görüşü, dəyirmi masa, əmək bazarının inkişafında peşə təhsilinin rolu mövzusuna həsr edildi. Tədbirdə Peşə Təhsili və İnsan Kapitalı jurnalının əməkdaşları, Peşə Təhsili üzrə Dövlət Agentliyinin nümayəndələri, YAP Cəlilabad rayon təşkilatının sədri, Cəlilabad rayonunun sahibkarlı fəaliyyəti ilə məşğul olan nümayəndələr, eləcə də Lənkəran Astara iqtisadi rayonunu əhatə edən və ona qonşu olan peşə təhsil müəssisələrinin rəhbərləri iştirak edirdi. Tədbirin məqsədi ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrlərdə peşə təhsil sisteminin özünün ən yüksək inkişafı mərhələsinə çatmasını özündə əks etdirən və bu sahədə aparılan islahatların Prezident İlham Əliyev tərəfindən uğurla həyata keçirilməsini işıqlandıran Heydər Əliyev və Peşə Təhsili kitabının təqdimatını keçirmək, dəyərmi masanın mövzusu ətrafında fikir mübadiləsi aparmaqdır. Eləcə də dəyərmi masa ətrafında bölgələr üzrə keçirilən belə tədbirlərin əhəmiyyətindən Respublikamızda peşə təhsili sistemində rəqabət qabiliyyətli kadr hazırlığının mövcud vəziyyətindən, həmçinin yeniliyə yönəlik görüləcək işlərdən bölgə üzrə qarşılaşdıqları problemlərdən danışıldı. Bu problemlərin həll edilməsi üçün təkliflər irəli sürüldü. Sonda redaksiya ilə əməkdaşlıqda fərqlənən bir qrup oxucu Peşə Təhsili və İnsan Kapitalı Elmi Praktiki Metodik Jurnal redaksiyasının diplomu ilə təltif edildi. Mir Tofiq Mirəlioğlu, Samirə İsmayılova, Cəlilabad.